Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu maqneziumdur. Rəsmiyyətdən biraz kənara çıxaq. Siz altbaşlıqlara baxarkən mən də sizə izah edeyim ki, axı niyə maqnezium? Yəni maqneziumu niyə öyrənməliyik? Bilirsiniz ki, orta məktəb kimya dərsliklərində maqnezium xeyli sıxışdırılıb. Yəni təkcə maqnezium yox, bir çox elementlər sıxışdırılıb. Amma DİM proqramında, <coughs> Dövlət İmtahan Mərkəzinin proqramında var. Və biz maqneziyuma niyə baxmalıyıq? 2 sadə səbəb var və bu hər şeyi izah eləyir. Birincisi, berilium və maqnezium ikinci qrup elementlərindən xassəcə fərqlənən yeganə iç elementdir ki, bunlar qrupun digər elementlərindən fərqli xassələr göstərirlər. İkinci səbəbimiz də ondan ibarətdir ki, berilium diaqonalın başlanğıcında yerləşir, maqnezium isə onun həmin altında yerləşir. Yəni söhbət hansı diaqonaldan gedir? Metalları qeyri-metallardan ayıran ümumi diaqonaldan. Və bu diaqonal haqqında biz bir çox yerdə danışmışdıq, amma bu diaqonalın üzərində və ya bu diaqonalə maksimum yaxınlıqda yerləşə elementlərin xassələrinin necə olacağı haqqında heç bir e, dərsdə məlumat verməmişdik. Və bütün bunlara görə maqnezium vacibdir. Gəlin maqneziumu öyrənək. Videomuza başlamadan önce qısa şəkildə yadınıza salım ki, saytımız artıq hazırdır. Saytımızın e, tərkibindən nəyin olduğu və linklər və s. hər biri bu videonun altında var. Əgər baxmamısınızsa indiyə qədər məsləhət idi ki, keçin aşağı hissədən bir saytımızı ziyarət eləyin və inanın ki, sizin axtardığınız və ya axtarmadığınız bir çox mövzumuz, bir çox materiallarımız saytımızda mövcuddur. Ümid edirəm ki, sizin üçün də saytımız faydalı olacaq. Deyirik və video dərsimizə başlayırıq. Jəlil ilk öncə danışaq maqnitizmin kəşfindən. Təbii ki, bu xana haqqında biraz da məlumat verəcəm, amma ilk öncə kəşfinə gəlin baxaq. Bilmək lazımdır ki, 18-ci əsrin əvvəllərində Şotlandiyalı həkim və kimyacı Joseph Black magneziya alba adlı bir mineralı, hansı ki, indi o mineralı biz magneziyum karbonat kimi bilirik, turşuların neytrallaşdırmaq qabiliyyətini kəşf etdi. Yəni baxdı ki, bu mineral turşuları neytrallaşdıra bilir. Amma təbii ki, bunun səbəbini anlamadı. Yəni niyə onun turşuları neytrallaşdırmalı, sirr olaraq qaldı. Ta ki 1755-ci ilə qədər, hansı ki, həmin ildə bir İsveç kimyacısı yenə də adı Torbeng Bergmandı bu adamlarla da çox qəlibə dəyiqədən Maqneziya Almanın tərkibində yeni bir element olduğunu kəşf edir və onu maqneziya adlandırır. Və ondan sonra nə baş verir? 1808-ci ilə gəldiyimiz zaman burada ser yazılır. O müraciət formasıdır. Henry Davy adlı bir ingilis kimyacısı maqnezium oksidi, civa oksidlə burada söhbət civənin səf elementimiz iki valentli oksidindən gedir. Civə 2 oksid olmalıdır burada. Bəli, elə olmalı idi, xatırladığım qədər ilə. Maqneziumu saflaşdırır bel elektroliz prosesi aparır bunun üçün və yeni kəşf etdiyi elementə elə həmin mineralın şərəfinə də maqnezium adını verir. Yəni ki, gördüyümüz kimi elementin adı onun kəşf olunduğu mineralın adından gəlir. Və burada biz başqa hissədə, yəni ekranın digər tərəfində nəyi görə bilərik? Maqnezium elementini görə bilərik. Burada qısa məlumatlar var. Nisbahı mütləsi 24-dür. Sən nömrəsi 12-dir. Bu o demək ki, 12 protonu var, 12 elektronu var və 24-dən 12-ni çıxırsınız da izotoplarının birində, belə deyək, 12-dən 24 çıxanda <coughs> 24-dən 12 çıxanda qalır 12 dənə. Bununca topun birində neytron var. Ox seçimi dərəcələri 0, müsbət 1, müsbət 2-dir. Yəni Ee, elektronlarını tek tek bir dəfə veya iki dəfə verə ve və sabit valentli dersinde sabit iki valentli elementdir. Yəni ki, e, müsbət iki oksidleşmə dərəcəsi bunun için daha geniş ayrılmıştı. Elektronların təbəqələr üzrə paylanması 2, 8, 2 onu da orada görə bilirsiniz. Və deməli atomunda 3 təbəqə var. Onu görə də qısa elektron formulu 3 başlayır. Baş, baş kvantədə də 3'dür və 3 S2 ilə bitir. Bu da onun S2 ilə bittiği S elementini və qrupunun da 2 olduğunu göstərir. İndi hamınız bir şey düşünürsünüz ki, bu 12'nin Yanındakı ulduz nədir? Bu ulduz haqqında mən girişdə məlumat verdim. O hissədə izah elədik ki, maqnezium qrupun digər elementlərindən və ümumiyyətlə dövr sistemindəki bir çox elementlərdən xassəsinə görə fərqləndiyi üçün biz burada onun başına ulduz qoymuşuq. Əslində bu ulduz bizim hazırladığımız dövr sistem cədvəlində müəyyən bir izahla müşahidə olunur. Yəni cədvəlin aşağı hissəsində bu ulduzun izahi var, amma hal-hazırda burada isə o izahı görmədiyimiz üçün sadəcə ulduzu görmüş oluruq. Xassə itibari ilə isə maqnezium bir metaldır. O növrdə xananın küncünə Əm harifi yazılmışdır. Nəhayət gəldik maqneziumun alınmasına. İlkincə qeyd edəlik ki, maqnezium az öncə qeyd etdiyimiz kimi təbiətdə geniş yayılıb, amma heç bir yeyilmə formulaları birləşmədi. Ona görə də biz onu birləşmə halından sərbəst hala keçirməyin üsullarına baxmalıyıq. Burada iki əsas üsul fərqləndirilir. Hər ikisi sənaye üsuludur. Burada laboratoriya üsuluna baxılmır. Elektrokimya üsulumuz və bir də termiki üsulumuz var. Bunlar nədir? Elektrokimyəvi sulumuzda maqnezium xlorid elektrolizə uğradılır və burada söbə dərəcəli elektrolizindən gedir təbii ki. Və elektrolizin temperaturunu aşağı salmaq üçün bu məhlulə həm də keçiriciliyi artırmaq üçün bunda deyək, məhlulə bir qədər natrium xlorid də əlavə olunur və bu iki duzun qarışığının ərimə temperaturu 700 dərəcəyə qədər yeriləyir. Yəni təxminən 700 dən neçədir tam yadıma qalmırib amma 700-ə qədər ərimə temperaturu gərlidir. Yəni o qədər aşağı düşür və termiki usulda isə biz götürürük maqnezium oksidini ya karbonla ya da silisiumla reduksiya edirik. Məsələn burasındakı karbonla reduksiya normal gedir. Yəni karbon qazı qaz olduğu üçün təzədən qayıdıb maqneziumla reaksiya girə bilmir və təmiz maqneziumu ala bilirik. Amma e, silisiumda belə bir problem var ki, bu silisium maqni e, belə deyək, oksigen silisium atomuna nisbətən maqneziuma daha rahat birləşir və bu baş verməsin deyə çıxan belediyekte silisyumu duz halında kenarlaştırırız. Ve duz halında da nece olur bu? Fikir verin burada magnezyum oksit, kalsiyum oksit ve silisyum var. Burada kalsiyum o 4, kalsiyum 2 o 4 demeli geldiği için o da tezden magnezyumla reaksiyona girebilmir ve proses tamamlanmış olur. Bundan sonra da biz ne görürük? Magnezyum oksitin kalsiyum karbidlə reaksiyası da var. temperatur çok yüksəkdir, 1200 derece sesle de gelir. Ve buradan da kalsiyum oksit, magnezyum ve karbon almak mümkündür. Ve bütün bunların hamısı da üsulun solun <laughs> Özür dilerim. Termiki solun terkip hisseleri sayılırlar. Və burada biz nə görürük? Alman sularına aid ümumi bir sxem görürük və bu sxemdə müxtəlif çevrilmələr var və bu çevrilmələrin hamısından sizin baxmanız məsləhətdir, çünki mən videonun vaxtını bunlarla almaq istəmirəm. Əsas məntiq bundan burda nədan ibarətdir? Baxın, xammallar var burada. Baxın, birinci xammal istiqaməti buradır, ikinci xammal istiqaməti buradır, üçüncü xammal istiqaməti isə buradır. Və bunu da siz əlavə reaqent kimi saya bilərsiniz. Buna xammal deməyin. Yəni tərkibində əslində bu da əlavə reaqentdir, bu da xammal deyil. Tərkibində maqni olanlar ə, əsas reaqentlərimizdir, yəni xammalımızdır. Digərləri isə əlavə reaqentlərdir. Və burada prosesin ümumi sxemini görürsüz. Yəni prosesə nə daxil olur, nəyə çevrilir, nə kənara çıxır və maqneziumun əsas necə alınmasına fikir verin. Maqnezium kalsium karbonat, yəni bu birləşmə kalsium karbonat maqnezium karbonat dediyimiz dolomitdir. Proses başlayır, dolomit ilk öncə hansı prosesə uğrayır, sonra onun başına nə gəlir və nəhayət sonda maqnezium necə alınır. Yəni bu prosesin köməkçi proseslərlə bir yerdə ümumi olaraq bir sxem şəklində təsvir idi. Düşündüm ki, maraqlı olar, onun gördüyü də video dərsimin içərisinə əlavə etdim. Gəldik fiziki xassələrinə. Çox maraqlıdır ki, dövri sistem cədvəlində bircə qızıl və misdən danışanda biraz fərqli bir şeylər deyirik, ə e, metallar arasında təbii ki, və burada da qeyri-adi bir şey demirik. Deyirik ki, gümüş ağ rəngli metaldır. Fiziki xassələrinə gəldiyimiz zaman isə normal şəraitdə, yəni STP-də, standard temperature and pressure-də bəlkə aldadı. Melting point, yani ərimə temperaturu baxırsınızsa 600 deməli 50-dir və arsenadiyəm metal sayılır. Boiling point bizə lazım deyil. Sıxlığı 1.73-dür. Sıxlığı da yüngül metallar qrupuna daxildir, 5-ə çatmadığı üçün. Bunda dedik, burada fusion enerjisi var, evaporation enerjisi var. Və bir də mən burada əlavə olaraq deyim ki, maqnitləşmə xüsusiyyəti yoxdur magneziyumda. Magneziyum maqnit tərəfindən cəlb olunmur. Bir də, e, gördüyüm bir məlumatı da sizlə paylaşım. Magneziyum kompleks əmələ gətirmirmiş. Əgər kompleks əmələ gətirmirsə, xlorofilin içində nə yənişi var? Bu sualda sizə həvalə edirəm. Araşdırın. Əgər tapmasanız, rəy bölməsində e, biz müzakirə edəyək bunu sizinlə birlikdə. Magneziyumun kimyəvi xassələrinə gəldik. Kimyəvi xassələr başdan öyrəndiyiniz xassələrlə çox-çox fərqlidir. Yəni yenə deyirəm, digər elementlərdə öyrənmədiyiniz və ya görmədiyiniz bir çox şeyi burada görürsüz. Məsəl üçün elə açıqda olan bu reaksiya ilə başlayaq. Normalda bu reaksiyada nə gözləyərdiniz? Gözləyərdiniz ki, mələ gəlməli idi magneziyum karbonat və Əlbəttə o tərəfdən də natrium xlorid və suda məhlulda belə bir proses getməlidir. Amma görürsüzmü? Proses bizim gözlədiyimiz istiqamətdə getmir və maqnezium hidroksokarbonat əmələ gəlir və natrium xlorid təbii ki alınır və prosesin gözənilməz məhsulu isə karbon monoksiddir. Yəni onun orada nə işi var? Və beləliklə anomaliyalar dünyasına xoş gəldiniz. Maqneziumun kimyəvi xassələri ilə tanış olaq. İlkincə maqnezium oksigenlə rahatlıqla reaksiya girir, amma qeyd eləyək ki, maqneziumun üzərində oksid təbəqəsi var və bu oksid təbəqəsi Bəlkə halda olan maqneziumu havanın oksigeni və digər qazların təsirindən qoruyur. Ona görə də maqnezium adi şəraitdə davamlıdır. Yəni havanın digər komponentlərlə reaksiyaya girmir. Sərtində oksit təbəqəsinin sıxlığı və davamlılığına görə. Lakin əgər oksit təbəqəsi dağıdılsa və bu zaman havanın komponentləri ilə reaksiyaya girməyə başlayır. Məsələn azotla reaksiyaya girir. Yəni yüksək temperaturda maqneziumu çeynəkməyə gətirir və silisiumla reaksiyasını görürsüz. Maqnezium 2 Si birləşməsəməri gəlir. Maqneziyum xlorla, fosforla, borla və nitrinin uyğunluqla birləşməsəməri gətirir. Hansında da valentliyi 2-dir, çünki sabit divalentliq qəbul edirik biz onu. Su ilə reaksiyası var, deməli, yüksək temperaturda qızdırılaraq gedir və maqneziyum oksid bir də hidrogen əmələ gətirir. Bu bizə nəyi xatırladır? Bu bizə onu xatırladır ki, orta aktiv metallar belə edirdilər, yaddınızdansa, su ilə reaksiyaya girərkən oksid əmələ gətirirdilər. Aktiv metallar isə su ilə reaksiyaya girəndə birbaşa əsaslarını əmələ gətirirdilər və deməli Burda da artıq o zəngənən çıxma müşahidə etdirir. Yəni öz aktiv metal olsa da xassələrinə görə orta aktiv metalları xatırladır. Və su ilə reaksiyası var. Həmin o əmələ gələn maqnezium oksid daha sonra su ilə təbii ki reaksiyaya girir və maqnezium hidroksid əmələ gətirir və hidrogen qazını ayırır. Burda qeyri-adi bir şey yoxdur məncə və metalları onların oksidlərindən redüksi edir. Bundan istifadə edirlər bahalı metalların alınmasında. Ümumiyyətlə bir çox ə, dəyərli metalların alınmasında siz görə bilərsiniz ki, maqneziumu və kalsiumu redüksi edici kimi istifadə edirlər. Baxın, sirkoniumun alınmasında də istifadə olunur və s. Maqnezium təbii ki əsas xassəldir. Biz onun girişdə qeyd etmişdik. Ona görə də turşularla reaksiya girir, duzları əmələ gətirir və hidrogen ayırır. Bu reaksiya isə çox maraqlıdır. Bu reaksiya ona görə maraqlıdır ki, ilk öncə maqneziumu əgər yanıbsa karbon qazı ilə söndürmək mümkün olmayacaq. Çünki maqnezium karbon qazı ilə reaksiya girir və onun içərisindəki oksigeni özünə götürür və karbon sərbəstləşdirir. Bunun haqqında çox maraqlı bir video rolik də var. Mən buraya yerləşdirmədim, amma siz tapa bilərsiniz. Yəni quru buzla, deməli dry ice-lan maqneziumun reaksiyasını axtarıb özünüz baxa bilərsiniz. Maraqlı bir reaksiya olduğuna sizi e, əmin edirəm. Və bundan başqa nə deyək? Bu reaksiya oxşar şəkildə gedir siz H2O2 ilə, H2S ilə, NO ilə, bidə NO2 ilə. Bunu da unutmayın. Yəni bu gördüyünüz reaksiya təkcə karbon qazına xarakterik deyil, digərləri də bu şəkildə e, eyni, oxşar e, belə deyək, reaksiyalara daxil olurlar. Maqnezium duru sulfat tuşu ilə hidrogen ayırır, bunu bilirik və qatı sulfat nitrat tuşu ilə reaksiyası çox maraqlıdır. Qatı sulfat tuşusunda hər şey başa düşüləndir və nitratda da elə. Niyə? Çünki aktiv metal olduğu üçün ee kükürdü +6-dan -2-yə qədər maksimum reduksiya eləyə bilər və məhsulumuz H2S olur. Bu aydındır. Nitrat turşusu reaksiyası isə qatıda yenə də hər şey başa düşmək olar çünki özünü bir növ ortaq aktiv metallar kimi aparır və inkiro əməliyyatı gətirir və bu şəkildə davam edir. Amma duruda isə burada bir məhsulun yazılması biraz məntiq uyğun deyil. Çünki burada əslində qabda bir neçə məhsulun qarışıq əmələ gəlir və burada ümumiyyətlə INA403 yazılır və biz də bunu qəbul etmiş oluruq. Onun söyğədirək ki, maqnezium karbid var. Kalsium karbidə bənzər olaraq maqnezium karbidimiz də var. Bu maqnezium karbidi bir qədər qızdıranda maqnezium Se2 çevrilir maqnezium i2 Se3 olur və onu da daha da qızdirsanız, e, yəni temperatur çox yüksəlsə, maqnezium və karbon parçalanacaq. Burada bizi maraqlandıran maqnezium karbidin su ilə reaksiyasıdır. Hansı ki, burdan e, biz e, asetilen alırıq. Hansı ki, yəqin ki, e, kalsium karbiddən də biz asetilen ala bilərdik. Yəni o reaksiya maqnezium karbid çində doğrudur niyə də buradan asetilen yəni C2 alınır. Məni təəccübləndirənsə digər reaksiyadır. Maqneziyum 2C3-ü əgər su ilə reaksiyasına aparsınız, maqneziyum hidroksid təəccübləndirmir, amma əmələ gələn propin təəccübləndirir. Çünki buradan reaksiya məhsulu kimi propin əmələ gəlmiş olur. Və sonda qeyd eləyək ki, maqneziyum floridlə əgər kalsium qalibinin reaksiyasını aparsınız, bu zaman kalsium özündən floru götürür. Niyə? Çünki kalsium kimyavi cəhətdən maqneziyumdan daha fəal olduğu üçün flor da karbondan daha hal olduğu üçün feallar bir-birinə ilə birləşir, belə başa düşək şey, və burdan kalsium florid əmələ gəlir. Digər məhsullardan isə maqnezium karbid əmələ gəlmiş olur. Maqneziumun asetillə ilə də maraqlı reaksiyası var. Yenidə maqnezium karbid əmələ gətirir və hidrogen ayırır və bunu yuxarıdakı reaksiya ilə müqayisə edəndə görmək olar ki, doğrudan da bu elementin xassələri doğrudan da heyran tamizdir. Maqneziumun tətbiqinə gəldik, lakin bununla video dərs bitmir, çünki ardınca maqnezium oksidimiz və bir də maqnezium hidroksidimiz var. Qeyd edirik ki, maqnezium bir çox sahələrdə özünə tətbiq tapıb, yəni ki, bunu sadalamaqla bitmir. Tətbiq sahələri çoxdur. Lakin bizi maraqlandırır bu statistika. Əsasən hara sərf olunur? Baxın, daşımaya, yəni nəqliyyata sərf olunur 44%. -i. Burada digərlərini özünüz baxa bilərsiniz. Construction-da, yəni tikinti quruculuq işlərində 12%, -i. packing, yəni qablaşdırma işlərində 9% -i. və bir çox yerlərdə alüminiumdan bir yerdə tətbiq olunur. Bunu qeyd edəlik. Yəni ərintiləri var. Əsasən o ərintilər şəklində istifadə olunur və həmin ərintilərimizin çərçivəsində təbii ki ə şey də var. Yəni alüminium da var. Bir çox elementlər deyə bilər yoxsa misal olaraq, lakin bu dəqiq bizim olar maraqlandırmır. Yalı magneziyum oksidə magneziyumun cəmi 2 birləşməsi var. Yəni belə deyək də oksidi və hidroksidi baxsaq əgər 2 dənədir. biri oksidli, biri hidroksidli. Valensliyi bir 1 dənə valensli olduğu üçün, 2 valentli olduğu üçün bir oksidli və bir hidroksidli olması normaldır. Yəni 2 dənə birləşməsi var deyəndə bir qədər tələsdim. Ona görə o ifadəyə bir qədər diqqətlə yanaşmağınızı istəyirəm. İlk öncə qeyd edərik ki, bu magneziyum oksid ion quruluşlu bir maddədir ə ion quruluşlu olduğu üçün də yüksəyər məqamlı temperatur gözləyirik. Maqneziyum təbii ki bizi təəccübləndirmir, ikinci qrupun digər elementləri kimi yenə də birləşmələri ağ tozlardır. Baxın burada görürsüz, ağ rəngli tozdur və ionlar var. Maqneziyum ionu və də oksigen ionları qəfəsdə bir-birlərini tam şəkildə kompakt şəkildə tuturlar, yığılırlar və bu şəkildə ion kristal qəfəsli bir maddə əmələ gətirirlər. Bizim araqlandıran isə onun su ilə reaksiyasıdır. Su ilə reaksiyaya daxil olduğu zaman ə yüksək temperaturda gedir reaksiya və maqnezium hidroksidi bizə əmələ gətirir. Maqneziyumun oksigenlə birbaşa reaksiyasından bunu çox rahatlıqla ala bilərsiz, yəni maqneziyum oksidi. Və biz də burada bizi təcridləndirən reaksiyalardan biri maqneziyum hidroksidin parçalanmasıdır. Dəyimiz kimi ikinci qrupda olan elementlər qələvi torpaq ola və ya olmaya bilərlər. Bəlli görünən maqneziyum olmayanlardandır. Əgər qələvi torpaq olsaydılar bu elementlər, onların hidroksidlərini qızdıraraq parçalamaq mümkün olmayaca idi. Lakin burada isə gördüyünüz kimi hidroksidlərini qızdıraraq parçalamaq mümkündür. Deməli bu onların qrup bizə digər elementlərdən fərqləndiyini göstərən əlamətlərdən biri kimi qarşımıza çıxır. Duzları parçalayıb maqnezium oksid ala bilərik. Məsəl üçün maqnezium karbonatı parçalayırıq, ondan sonra kalsium karbonatı təbii ki qarşılay bilərsiz. Maqneziyum oksidin karbon qazı ilə reaksiyasından duz əmələ gəlir. Bu da təəccüblü deyil, çünki karbon qazı turşu oksiddir, maqneziyum oksid də əsas oksiddir və ona görə bu duz əmələ gəlməsi normaldır. Eyni şəkildə siz simo 2 turşu oksidi olduğu üçün buradan maqneziyum silikat əmələ gəlir və turşularla da reaksiyaya girir, aid məsələdir ki, duz və su əmələ gətirir. Bunların heç biri bizi təəccübləndirmir, çünki bunlar maqneziyum oksidin normal gözlədiyimiz xüsusiyyətləri idi. Və sonda sulfat turşusu ilə reaksiya var, reaksiya oxşar şəkildə baş verir. Maqnezium hidroksidə gəldik. Sorel sementi haqqında eşitmisinizmi? Heç də məşiq maraqlı bir birləşmədir. Onla da tanış oluruq slaydımız ərzində. İlk öncə gəlin baxaq bu magneziyum hidroksidin quruluşuna. Yenə də ion quruluşludur. Ona görə də xətti formula yazmaq mən tərəfindən qəbul olunmur. Əgər ion quruluşludsa bu şəkildə ionlar formasında yazmaq və onun quruluş formulu yazarkən bu müsbət mənfi yüklərə çıxırmaq daha vacibdir deyə düşünürəm. Və ilk öncə yenə də bizi təcribləndirən reaksiyalardan biri gəlir. Maqniyum xloridə natrium hidroksidlə təsir edib maqniyum OH2 almaq olur. Bu niyə belə olur? Çünki biz bilirik ki, bu reaksiyada digər əsas suda həllolmayandsa, proses axıra qədər gedir. Və deməli, maqniyum hidroksid suda həllolmayan bir əsastır və onun yerdə proses həllolan əsasa E, magneziumun duzu ilə təsir etmə şəklində gedir və reaksiya zamanı yaranan magnezium H2 və ya magnezium hidroksid suda həll olmayan əsas kimi məhsul şəklində alınə bilər. Və burada görürük, əsas xassəli olduğu üçün turşu oksidləri ilə turşularla reaksiya girir. Burada qeyri-adi bir şey yoxdur bunu bilirik. Və burada bir də görürük ki, amonyum duzlarında da həll ola bilər. Bunun səbəbi nədir? Gəlin bunu da izah eləyək. İlkincə qeyd edəlik ki, maqneziumun OH2 forması maqnezium xloridinin formasına nisbətən termodinamik olaraq daha davamsızdır. O yüre də magneziyum məhlulda keçir magneziyum xloridi olmağa çalışır və bu magneziyum xloridi olanda NH4 qrupunun yanına OH qrupu düşür və nəticə olaraq NH4OH da davamsız olduğu üçün amoniyaka və suya parçalanır və proses də bu şəkildə gedir. Və nəhayət gəldik məşhur Sorel sementinə. Sorel sementi turşuların təsirinə qarşı davamlıdır. Belə asan cilalanıla bilər, yəni yumşaqdır, o qədər də sərt deyil. Sementdir, bildiyimiz sement. Necə alınır? Mağ nizm oksidə digər maqnezium xloridin qarışığına su əlavə etsəniz, bu zaman maqnezium OH UH xlor qısa formulu ilə göstərilən bir polimer əmələ gəlir və polimer quruluşlu olduğu üçün də çox belə maraqlı tətbiq sahələri tapa bilər özünə. Yəni solel sementini harada istifadə edirsiniz artıq, onu siz araşdıracaqsınız. Məndə olan məlumat bu qədər. Və gəldik bura. Maqnezium duzlarının tərkibindən sıxışdırıb çıxara bilər. Ay indi sual verə bilərsiniz ki, bəs yaxşı su ilə reaksiya girən bilə girə bilən bir element nə olur? Ki, duzların tərkibindən sıxışdırıb çıxarır. Bu da aydın məsələdir ki, biz bilirik ki, maqnezium oksigenlə belə qızdırıldıqda reaksiya verir. Eger reaksiyanı xatırlayırsınızsa, ona görə də maqneziumdan yenə də sıxışdırıb çıxarma məqsədlərinin istifadə etmək mümkündür. Və burada nə görürük? Passiv metalları, daha doğrusu özündən passiv metalları ə duzlarından bir çox yerlərdə sıxışdırıb çıxarır. Yəni ki, teyçə nitratları da yox, digər duzlarda da bunu eliya bilər. Və ən maraqlısı və ən çox sevdiyim, az öndə qeyd etmişdik oksidləri ilə indi də qeyd edirik duzları ilə. Dedikcə dəyərli metalları birləşmələrindən çıxartmaq üçün Bax, maqneziumdur, kalsiumdur və bu kimi metallardan istifadə olunur və həmin o dəyərli metalları bunlar sayəsində sıxışdırıb çıxarırlar. Və burada bir sualın cavabını veririk. Məsəl üçün bəzən deyirlər ki, bu metallar təbiətdə geniş yayılsa da niyə bu qədər bahadlar? Bahalı olmaqlarının səbəbi odur ki, onları sıxışdırıb çıxarmaq üçün maqnezium, kalsium kimi aktiv elementlərdən istifadə edirəm, halbuki o elementlərin özlərinin sərbəst alınması ə e, ik sadətdən e, müəyyən bir məbləğə ma mail olur və onun gördüyü də bu da təbii ki birinci istehsalat bahalı olduğu üçün ikinci istehsalatın da xərcinə öz təsirini göstərmiş olur Və bitirdiq. Burada bitti. Sürətli kimya kursumuz haqqında məlumat verməyəcəm. İlkincə videonu bəyənməyinizi xahiş edirəm. Və əgər video ilə bağlı nəsə bir sualınız olduysa, nəsə münasibət bildirmək istəyirsinizsə, rəy bölməsi ixtiyarnızdadır. Orda yaza bilərsiniz. Rəylərə imkan daxilində göz gəzdirməyə çalışıram. Və sürətli kimya kursumuz da ki, hamınız bilirsiniz ki, orta məktəb şagirdləri üçün distant formada təşkil olunan gələcəyin dərsləridir. Və burada mövzular üzrə izahlar verilir, quizlərimiz var, onlar işləyirsiniz, nəticə topluyursunuz. İnteraktiv dərs qeydlərimiz var, onlara baxırsınız dərsdən sonra, izahlara və dəftərlə qələmlə vaxtınızı itirmirsiniz, çünki bütün dərs qeydləri onlayn olur. Və sinxron distant dərslərimiz var ki, hansı ki, o dərslərdə də siz mənə sual verirsiniz, mən də sizin suallarınızı canlı yayımda cavablandırıram. Və bu şəkildə gələcəyin dərslərindən. Bu gün faydalandım deyirəm və diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər, hələlik.